karından öteriz karnını. Duranda. Raz, dva, tri. Qubatdaş bişirir. Mama altında et var. Tavuk var. Biçə. Bizim şura basıb. Mən də həyəti su varım. Evet, su var. Su var, yoxu su var. Alıcım da, birinin alıcım, her arasına birinin alıcım. Kutulara o kara çıkılır. Her rengi var. Her rengi, yaşlı kömeğe. Her rengi var. O da bizim senin lalyalardan biri. Lalyalardan. Oldu, gölende görürsün. Lalyalardan. Bak, bak, bak. Your name, my name is Kate. 1, 3, 5, 7, 9 and 10. What is your name? My name is Brent. Да, молодец, все хорошо, только опять ты говоришь мне what's your name? Mami bak. Peşkirem ama. He. Bililadın. İyi şu bile. Tamam. Yardım kızartmalı değil. Yok. Tofkada pişir. Nerede? Üzüne yumurta sarısıyla bir kaşık süt koyursan. Xəmirin içine ne vurmsan deyil. Xəmirin içine şimdi bakır sayına göre de kim ne kadar istiyor. Yok yok. Mən süt koymuşam. Droj koymuşam. Böyle. Süt, duruş, bir kaşık pesok, bir kaşık duz, bir, yarım stekan da yağ. Suruya. Hı. Ne kadar mukaya? Mukası, ben 6 stekan muka koymuşam. 6 stekan unla ne kadar?
7 stəkan una. Hə. Tərləmişəm mən, nə çəkirsən? Olmaz. Çəkim, hə. Hə. 6-7 stəkan una, 2 stəkan süd, 1 xörək qaşığı maya, 1 xörək qaşığı duz, 1 xörək qaşığı da pesox. Bir də quru yağ, yarım stəkan yağ. Xəmir qoyursan gəlir, sonra da verir. Yox, heç mən qoymadım. İndi yaydı. Hələ gəlmək lazımdır. Də burada var. Təbii. Öz orada parasını kəsmişəm, parasını eləyirəm. Mən də parasını eləyəcəm. Nəndə 2 lis çıxır. Sonra da belə kündəliyib arasını açırsan belə kartuşkadan. Kartuşkada 7 dənə kartuşka idi, normal kartuşka. Hə. Duz istiyor, sarı kök, bir də süd, petruşka. İstəyirsiniz, başqa göylər də qata bilərsiniz də, zövqə görə. Məsin çəyir tutucam, doğru. İndi o başqadır da, onun hər cürü forması var. 2 yumurtanın sarısı, biri xörək qaşığı, süddür. Üzünə qatar, üzünə salır. Hə, üzünə şotka ilə vuracaq. Duxovka neçə dərəcəyə? Onda gözəl qızarır, parıltılı olur, qəşəng olur. Neçə dərəcədə pişir? 180, mənim duxovkamda 180. Məndə iltimatdır, köhnə peşlərdəndir. Amma o təzə peşlərin dərəcəsini bilmirəm də. İndi 180 dərəcə kimdə nə cürdürsə, o cür pişirsin. Mən elədim. Aferin Aliya. Qıraqları bax, kartuşka eləmsən, onu təmizdə. Yumurta çəkdim üstünə. Yumurta çəkdim, sarısı ilə südü də. İstəsən. Küncdə mən olar. Yersin künç. O birisindən eləyərəm də. Mən xoşlamıram künç. Hə, yaxşı. Üstünə də istəyən belə küncüt də tökə bilər. İstəməyən də tökməz. Tökməyən də sadə qardı. Yumurtanın ağın istəsəniz xəmirə də qata bilərsiniz. Ağın xəmirə, sarısını da bura. Özünə isə tirir yayın istəsindən. Yumruq qalmağa elə xəmir eləyən kimi belə kəsirsən yumruğu. Kündələrə bölürsən. Yemək istəyirəm, nə olmaz. Mama. Aycım, mən cəymə. İstədiyəcən yer götürürsün. Mən zövq arım, belə şeylər pişirəndə ləzzət olur. Mən dincəlirəm, istirahət edirəm. Necə yatmırsan? Ailə deməli, mən özümü sevmirəm. Deyir, mama, sən özü o sevmirsən. İşinə qurban olun. Balam piraşqı istəmişdi, mən də piraşqı pişirirəm də balam. Bir ədə yeyəcəklər. Yeyəcək, gör nə yeyəcək. Xoy. Hədə, gəl. Xəmrimdən 4 dənəsi qaldı kündədən. 2 qutardana görə. Hə. İstəsəz, bu cür xəmirə belə içlikdə fındıqla. Şəkər bura işləyir. Hə. İşləyir, yox, içləyir. Hə. İçləyir. Şəkər bura, bürmə, nə bilim, cürbəcür də hər şey gedir. Da belə nə qədər yerləşirsə qoyursunuz, ağzını bağlayırsınız, şəkər bura kimi. Rüstü şəkər bura formasında yox da, bu formada. Bəyəşk formasında. Hə. Da belə. Üstündə yumurtalayıb, indi göstərəcəm, bunları ayrı qoyuram. Şirin çörək kimi olur da, bu kuşu. Xeyri. Şivi bürəli. Sağ ol.
Herkese salam. Bugün her günden artık çok geceden beri tufan demiyorlar ki əsir. Hatta o kadar büyük küləy əsirdi ki bu gece qorxundan yatmamışam. Elə bildim ağac evin üstünə düşəcək. Ama ona bakmayarak Ayla ilə gələndən beri iki dəfə şəhərə gedirik. Elmlər tərəfə. 20 yanvara gedəcəm. Oradan da elmlərə gedəcəm. Uşaqlıq rəfiqəmlə görüşməyə. Eğer maraqlı başımıza bir hadisə gələrsə mütləq şəkillik çəkəcəm. Eğer yok gelmezsə də evə gələndə artıq görüşərik. İlk öncə avtobusla 20 yanvara gedəcəm. 20 yanvardan elmlərə metro ilə gedəcəm. Amma metro kartım yoxdur. Qardaşım yadından çıxıb evdə özü ilə aparıb. Sərnişinlər, maskanı çıxarmayaq. Aramızda məsafə olsun. Koronavirus yox olsun. Qapılar bağlanır. Növbəti stansiya Elmlər Akademiyası. The doors open. The next station is Elmlər Akademiyası. Sonra. Bir gün düşürdü resmeye. Mənim dostum aldı.
Вкусно и полезно. Görüşdüyü çoxlu söhbət elədi. 5 işləmişdən görüşdüyü saat 8-dir. Elmlər Akademiyasından aşağı düşüb metroya tərəf gedirik. Camal işdən çıxıb orada bizi göstərəcək evə bir yerdə gedək. Çox maraqlı bir gün oldu, gözəl bir gün oldu. Çoxdan da görmədiyim rəfiqəmi görürdüm. Gediş üçün belə kartlar almaq lazımdır. Bu uzun müddətli kartdır, 2 manatdır və gediş haqqı yükləyirsiniz. Bu isə bir dəfəlik kartdan mı vermir, işləmir? Vermir. Əvvəl istəyirdim, işləmir. Ona görə 2 manatlı kart almaz. Yok, geçecek bir şey. Suyu çok akıtma da. Atsan suyu.